aile yaşardı. Bu ailede de kaynar gözlü bir oğul büyüyerdi. Bu oğulun adı da Mansur idi. Qara iri gözleri daim gülər, gülüşərd Mansur. Bu gözlərdən hamıya, böyüyə də, içiyə də, qocaya da, cavana da sevgi payı düşərdi. Dünən geləydi. Ay elmin qəhrəman oğlu, sən bugün məktəb yolunun başında duran minlərlə şagirdi yola salır, qarşılayırsan. Sənin əksin, sənin portretin insanlara kədər yox. Arxayın səadət dolu bir həyat bəxş edir. Bir idin, min oldun Mansur. Bir atanın, bir ananın evladı idin. Minlərin, milyonların qəlbinə köçdün Mansur. Ölçülü bir həyatdan uzaq oldun. Şəhid oldun, əbədi yaşarlıq qazandın, ölməzlik qazandın Mansur. Nə qədər ki Azərbaycan var, nə qədər ki Azərbaycan xalqı, Türk milləti var. Nə qədər ki uğrunda qurban getdiyin Qarabağın var. Sən yaşayacaqsan, sən yaşayacaqsan Mansur. Bugün sənin ad günündür, ad gününə yığışmışıq. Sən cahana sığışmırsan, biz bir cana sığışmışıq. Vətən çıraq olsun deyə, canından sönən şəhidim. Ərş üzünün səmasında, ulduza qaran şəhidim. Hamı sönüb gedəcək, sən sönməyən bir nursan. Hər gün sənin ad günündür, hər gün dağılırsan şəhid. Sil gözlərinin yaşını, ağlama heç vaxt. Şəhidlik ucadan ucadır ana. Toyum üçün aldığın o təlxın anı, qoy ağ saçlarına, elə gəl ana. Uca tut başını, əymə heç zaman, yanımda gözlərin gülsün ayana. Yarıma demən gələ bilmirəm artıq, o mənə gəlsin, gül ayana. Sən gəl heç darıxma, nigaran qalma, mən ərşin qoynunda xoşbəxtəm ana. Kör bir qurşun dəydi qəlbimə mənim, ruhum səmalara ucaldı ana. Cismimi bürüyüb yumşaq pəyə, mələklər cənnətə apardı məni. Titrək əllərinlə alıb şəklini, ah çəkib ağlama şəhid anası. Dizlərin üstünə əyib belini, sellər tək çağlama şəhid anası. Ruhu ildırımda şimşəklərdədir, Qarabağda əsən küləklərdədir. Həsrətli ümitli ürəklərdədir, çox matəm saxlama şəhid anası. Baxarsan gəldiyi cığra izə, buzu otardığı çəmənə bizə, yaralı könlünü heyzə üzə, dünyanı dağlama şəhid anası. Kim deyir şəhidlər ölür? Yalandır. Şəhidlər torpağa yeni qan verir. İllərdir yaralıydı Qarabağ. Şəhidlər, qazilər ona qan verir. Tarix unutmayır qəhrəmanları. Bugün Qarabağda dastan yazıldı. Vətən torpağına göz dikənlərin alnına əbədi damğa basıldı. Vətənə canını qurban deyərək ölümsüzlük yolu seçdi şəhidlər. Torpağı düşməndən azad edərək ömürlük tarixə keçdi şəhidlər. Şəhidlər qoymadı ensin bu bayraq, hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerim, vətən inancım, bu vətən savaşı xalqın ruhudur. Bayraq kölgəsində, bayraq kölgəsində şəhid məzarı, bunda müqəddəs yer tanımıram mən. Vurulsam, yıxılsam, diyaram qan versəm, durub savaşaram, tanı buyam mən. Qansızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən, öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən. Önündə diz söküb baş əyirik biz, can verib can verdin daşa torpağa. İndi ürəklərdədir sənin vətənin, döndün könüllərdə enməz bayrağa. Məzarlar qazıldı saysız hesabsız, dağ boyda igidlər bayraq uğrunda. Bu millət yolunda, vətən yolunda, torpağa getdilər torpaq uğrunda. Şəhidlik ən böyük zirvədir onsuz, şəhidlik əbədi yaşam deməkdir. Xalqın hər şəhidi bu millət üçün ən əziz, ən böyük adam deməkdir. Dik saxla başını şəhid anası, şəhidlər ölməyib yaşayır yenə. Bir qardaş itirdin, yüz qardaş tapdın, bütün qeyrətlər qardaşdır sənə. Qarabağ Azərbaycan. Hilalı, ulduzlu, şanlı bayrağın kölgəsi qovuşdu vətəndaşına. Artıq ağlamaq.
başına. Türk'ün ayak izi değen torpağa. Karışsa şehidin kanı vetendir. Üç renkli bayrağın kölgesi değen. Yurdun her karış yanı vetendir. Tamam. Orhun